Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Şəhid ailələri və valideynlərini itirmiş, valideyn himayəsinə məhrum olmuş uşaqlar haqda yeni qanun layihəsi hazırlanır. Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri deputat Musa Quliyev deyib ki, təklif edilən dəyişikliyə əsasən şəhid ailəsi statusunu almış ailənin üzvlərinə mənzil, kommunal xidmətlərindən, telefondan və şəhər sənişin nəqliyyatının bütün növlərindən istifadə haqqını ödəmək üçün müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən olunmuş qayda və məbləğdə müavinət verilməsi ilə bağlı müddua sənəddən çıxarılır. Eyni qayda valideynlərini itirmiş və valideyn himayəsinə məhrum olmuş uşaqlara da şamil ediləcək. Qanun layihəsi Sosial Müavinətlər Haqqı 2020-ci il 29 dekabr tarixli 241 nömrəli qanuna və Azərbaycan Prezidentinin 2020-ci il 30 dekabr tarixli 1223 sayılı fərmanına əsasən hazırlanıb. Qanunvericilik haqqdan əsasən şəhid ailəsi üçün nəzərdə tutulan müavinət Azərbaycan Prezidentinin təqaüd ilə birləşdirilib və təqaüd məbləği 300 manatdan 500 manata çatdırılıb. Gürüz-Qafan yolunun yenidən bağlanacağı haqda söz-söhbətlər yayılıb. Buna səbəb isə Gürüz-Qafan yolunun üzərində Azərbaycanın polis postunun qurulması olub. Postun çəkilmiş fotoşəkli sosial şəbəkələrdə geniş yayılıb və sosial şəbəkənin erməni segmenti polis postunun fotosunu yayıb və narahatçılıqlarını ifadə ediblər. Ermənistanın Sünik vilayətinin qubernatoru Melikset Pokasyan isə əhalini sakitləşdirməyə çalışıb və deyib ki, polis postu Azərbaycan ərazisindən keçən hissədə Qubatlıda yerləşdirilib. O deyib ki, əraziyə şəxsən gedib və posta baxıb və əmin olub ki, bu post yolun Azərbaycan ərazisindən keçən hissəsində qurulub. Rusiya və Azərbaycan sərhədçiləri yolun bu hissəsinə nəzarət edir. Xatırladaq ki, bir neçə gün bundan öncə Gürüz-Qafan yolunun Qubatlıdan keçən hissəsində Ermənistan hərbiçilərinin Azərbaycan sərhədçinə bıçaqla hücum etməsinin ardınca Azərbaycan tərəfi yolu bağlamışdı. Bununla da Ermənistanın İranla quru əlaqəsi kəsilmişdi və Zəngəzurun bir neçə yaşayış məntəqəsi blokadaya düşmüşdü. Daha sonra Rusiya tərəfinin iştirakı ilə aparılan danışıqlardan sonra Azərbaycan yolu açdı, amma hərəkət sürətini minimuma indirmək üçün ən az iki yerdə beton bloklar qurulaşdırıldı. İran Qarabağa qanunsuz yük daşımağa davam edir. Bu barədə məlumatı Kaliber saytı yayıb. Sayt yazır ki, 11 avqustdan 10 sentyabra dək xüsusən yanacaq və sürtkü yağları ilə dolu 58 yük maşını müxtəlif məqsədlər üçün Xankəndiyə daxil olub. Daha sonra isə onlardan 55-i geri qayıdıb. Əldə olunan məlumata görə İranlılar və ermənilər müxtəlif hilələrə əl atıblar. Rusiya sülh məramlarının müvəqqəti məsuliyyət zonasına yaxınlaşanda Xankəndinə gedən İran yük maşınlarının dəqiq sayını gizlətmək üçün maşınlarına erməni qeydiyyat nömrələri vurulur. Ancaq nömrələrin təkrarlanması və yük maşınlarına dəfələrlə vurulması diqqətdən qaçmayıb. Xatırladaq ki, cari ilin avqustunda Azərbaycan tərəfi İrana məxsus yük maşınlarının rəsmi Bakının icazəsi olmadan Rusiya sülh məramlarına müvəqqəti məsuliyyət zonasına qanunsuz keçməsi barədə məlumat əldə etmişdi. 11 iyul 8 avqust tarixlərində İrana məxsus 35 maşın, 4-ü yük, 31-i yanacaq tankeri olmaqla 70 dəfə Laçın dəhlizinə daxil olub və çıxıb. Bundan sonra İran İslam Respublikasının ölkəmizdəki səfiri Seyid Abbas Musevi Azərbaycan Xarici İşlər Nazirliyinə çağırılaraq nota verildi və İran tərəfinin Azərbaycanla bağlı atdığı qanunsuz adımlardan ciddi narahatlıq ifadə olundu. Sentyabrın 12-sindən 3 qardaş 2021 birgə beynəlxalq təlimlər başlayacaq. Təlimlərdə Azərbaycan, Türkiyə və Pakistanın xüsusi təyinatlı qüvvələri iştirak edəcək. Təlimlər sentyabr ayının 20-sinə kimi davam edəcək. Müdafiə Nazirliyinə verilən məlumata görə birgə təlimin əsas məqsədi döyüş əməliyyatlarının aparılması zamanı dost və qardaş ölkələrin xüsusi təyinatlı bölmələrinin qarşılıqlı fəaliyyətinin təkmilləşdirilməsi, sülh və müharibə dövründə əməliyyat
əməliyyatlara hazırlanması, bilik və təcrübə mübadiləsinin aparılmasıdır. Gəncənin keçmiş icra başçısı Elmar Vəliyevdən xəbər var. Uzun zamandır ki, xaricdə müalicə və reabilitasiya prosesini keçən keçmiş icra başçısı vətənə dönüb. O, mətbuat açıqlamasında bildirib ki, müalicə və reabilitasiya məsələləri yüksək səviyyətə gedib, hazırda yaxşı olduğunu və özünü əla hiss etdiyini bildirib və əlavə edib ki, onunla maraqlanan hər kəsə təşəkkür edib. Xatırladaq ki, Elmar Vəliyevə qarşı sui-qəsd təşkil edən Yunis Səfərov hazırda həbsdədir və məhkəmənin hökmü ilə ona ömürlük həbs cəzası verilib. Və sonda hava haqqında məlumatı diqqətinizə çatdıraraq Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sentyabrın 12-sində Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək, şimal-şərq küləyi əsəcək, gündüz cənub küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron yarımadasında gecə 19-22, gündüz 27-30 dərəcə isti, Bakıda gecə 20-22, gündüz 28-30 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunu, nisbi rütubət 60-70% təşkil edəcək. Sabah Abşeron yarımadasında meteoroloji amillərin zəif tərəddüdü gözlənilir ki, bu da meteoəsas insanlar üçün əsasən əlverişli olacaq. Azərbaycanın rayonlarının hava durumuna gəlincə isə sinoptiklərin verdiyi məlumata görə sabah şimşək çaxacaq, ara bir yağış yağacaq, ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi gözlənilir. Səhər bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək, havanın temperaturu gecə 15-19, gündüz 25-30 dərəcə isti, dağlarda gecə 11-16, gündüz 13-18 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.